Bir dərdə düşmüşəm. Cümanım heç yerdən yoxdur. Xahiş edirəm. Mənə kömək göstərəsiniz. Hər kim adı edib dünyasını dəyişir. Ailəm yoxdur. Oğlum yox, kızım yox. Ailəm yox. Cənab prezident, mənə kömək etməlisiniz, sizdən xahiş edirəm. Mehriban xanım, mənə kömək etməlisiniz, sizdən xahiş edirəm artıq dərəcədə. İnanıram ki, Azərbaycan xanımının göz yaşlarına dözməyib mənə kömək edəcəksin. İmkanlı şəxslərdən xahiş edirəm. Həyatda yaşamağım üçün mənə kömək edin. Ramatiyo polartritdən əziyyət çəkirəm. Heç bir yerdə müalicəsi yoxdur. İstabil qalması üçün sizdən kömək istəyirəm. Cənab prezident, bir ata kimi, bir ali baş komandan kimi. İnanıram ki, siz mənə kömək edəcəksin. Çünki sən mən həm atam sayılırsan, həm bir ölkə başçısı sayılırsan. Yaşamağa yerim yox, imkanım yox, birinci qrupum var itəm. 171 mart dövlətdən ayrılan pensiyanı alam. Onunla müalicələrimi davam elətdirə bilmirəm. Xahiş edirəm, mənə köməklik göstərəsin. İnanıram ki, mənə kömək edəcəksin.